Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Astara'da dəhşətli yol qəzasında bir ailənin 3 üzvü yanaraq ölüb. Milli Az Report Aza istinadən xəbər verir ki, hadisə Ələt-Astara-İran dövlət sərhədi avtomobil yolunun 201-ci kimdə rayonun Ərçivan kəndi ərazisində qeydə alınıb. Belə ki, rayonun Şiyəkəran kənd sakini Mirzəmməd Elmanoğlu Əliyevin idarə etdiyi ƏBM markalı minik avtomobili Rusiya Federasiyası vətəndaşı olan Maqam Medemin Abdullaşevə məxsus iri tonajlı yük maşınına çırpılaraq alışıb. Nəticədə minik avtomobilin sürücüsü, onun həyat yoldaşı 22 yaşlı Fərqanə İlham qızı Əliyeva və övladı 3 yaşlı Gülxanım Mirzəmməd qızı Əliyeva yanaraq ölüblər. Hadisə yerinə Fünnin Astara rayon yanğından mühafizə xidmətinin 2 yanğın söndürən texnikası və canlı qüvvəsi Fünnin Cənub Regional Mərkəzinin xilas ediciləri cəlb olunub.